müasir döyüşlərdə artilleriyanın yeri və rolu mühüm əhəmiyyət kəsb edir. Əlahi dövün qoşun ordunun artilleri bölmələri ilə keçirilən məşğələ və təlimlərdə gündüz fəaliyyəti ilə yanaşı, gecə şəraitində atışların keçirilməsinə də xüsusi diqqət yetirilir. Nəticədə isə döyüş açıqlı taktiki təlimlərdə qarşıya qoyulmuş məqsədlərə nail olunur. Döyüş hazırlığı planına əsasən gecə və gündüz şəraitində döyüş açıqlı fəaliyyətləri icra edən əlahi dövün qoşun ordunun artilleriya bölmələrinin həm qəfil yoxlama ilə, həm də ki kompleks məşğələlər zamanı səhra bacarıqları yoxlanılır. Növbəti dəfə Naxçıvan hərbi qarnizonu qoşunlarının 2019-cu tədris ilində uzlaşdırma planına əsasən 1-ci eşelonda yerləşən artilleriya və minatan bölmələri qəfil yoxlanılıb. Yoxlama zamanı həyəcan siqnalı ilə qaldırılan bölmələr atəş mövqe rayonlarını və komanda müşahidə məntəqələrinə çıxarılaraq döyüş tətbiqinə hazırlanıb. Atəş mövqe rayonlarından planlı və plandan kənar hədəflərə döyüş açıqları icra edilib. Sonra artilleriya və minatan bölmələri ehtiyat atəş mövqe rayonlarına və komanda müşahidə məntəqələrinə yer dəyişmə edərək yeni aşkar olunmuş hədəfləri məhv ediblər. Qəfil yoxlama zamanı əsas diqqət bölmələrin döyüş tapşırıqlarını yerinə yetirməsinə, şəxsi heyətin funksional vəzifələrinin icrasına və ixtisas hazırlığı üzrə praktiki vərdişlərinin təkmilləşdirilməsinə yönəldilib. Azərbaycan əsgəri adını qazanmış gənclərimizin üzərinə vətəni qorumaq kimi müqəddəs vəzifə düşür. Bu şərəfli vəzifənin öhdəsindən layiqincə gələrək, düşmən üzərində inamlı qələbə qazanmaq üçün hər bir əsgərin hər tərəfli biliyə, mənəvi-psixoloji hazırlığa, vətənpərvər, yenilməz döyüşçü keyfiyyətlərinə malik olması vacib şərtdir. Buna görə də hərbi xidmətə başlayan ilk gündən əsgərlərin hərbi vətənpərvərlik tərbiyəsinə xüsusi diqqət yetirilir. Həm də bu gün övladını hərbi xidmətə yola salan hər bir valideyn qürur və rahatlıq hissi keçirir. Çünki Naxçıvan Muxtar Respublikasının etibarlı müdafiə təminatı ilə bağlı həyata keçirilmiş tədbirlər nəticəsində əsgərlərin rahat şəkildə heç bir çətinliklə üzləşmədən xidmət aparmaları üçün hər tərəfli şərait yaradılıb. Bu gün Muxtar Respublikamızda ordu quruculuğu istiqamətində həyata keçirilən tədbirlərin nəticəsidir ki, hansı birləşmə, hissə və bölməyə üz tutsaq, orada müasir quruculuğun şahidi olarıq. Hazırda qonağı olduğumuz hərbi hissədə də əsgərlərimiz üçün nümunəvi xidmət şəraiti yaradılır. Və təbii ki, bütün bunlar da onu deməyə əsas verir ki, əsgər adına verilən yüksək qiymət onlar üçün yaradılan hər tərəfli şəraitdən bəllidir. Bu gün gənclərin təntənəli şəkildə hərbi xidmətə yola salınması və hərbi hissələrə qəbulu yüksək səviyyədə aparılır. Bütün mərhələlərdən keçdikdən sonra hərbi xidmətə yararlılığa təsdiq edilən gənclərimiz əşya və əmlakla təmin olunurlar. Gənc əsgərlərə hərbi xidmətin xüsusiyyətləri, xidmət edəcəkləri hərbi hissə, günün nizam və təhlükəsizlik qaydaları barədə ətraflı məlumat verilir. Zabit Axundov, hər birinizi hərbi hissəmizdə salamlayıram. Hərbi hissəmizdə olduğunuz müddətdə ümumqoşun və ixtisas hazırlığı üzrə Əlahi Dövün Qoşun Ordunun silahlanmasına daxil olan texnikalar və silahlardan dərslər keçəcəksiniz, məşğələlərdə və təlim atış çalışmalarında iştirak edəcəksiniz. Əsgərlərin şəxsi gigiyena qaydalarına əməl etmələrinə və sağlamlıqlarının qorunmasına ciddi fikir verilir.
Əsgər Yusifov Tovuz rayonunda anadan olmuşam. Ali məktəb bitirdikdən sonra hərbi xidmətə çağırılmışam. Mən və əsgər yoldaşlarım burada hər cür şəraitlə təmin olunmuşuq. Biz keçirilən məşğələlərdə fəal iştirak edirik. Mən fəxr edirəm ki, Azərbaycan əsgəriyəm. Əsgərlərimizin sağlamlıqları və qidalanması daim diqqət mərkəzində saxlanılır. Hazırda qonağı olduğumuz hərbi hissədə bir neçə dəqiqədən sonra yemək saatı olacaqdır və əsgərlərimiz yüksək keyfiyyətli və kalorili ərzaqlarla qidalanacaqlar. Hərbi xidmətə yeni başlamış gənclərin ən çətin döyüş tapşırıqlarını yerinə yetirəcək peşəkar əsgərlər kimi hazırlanması üçün döyüş hazırlığı planına əsasən fiziki hazırlıq üzrə idman saatları təyin olunub, dərs və məşğələlər keçirilir. Hərbi hissələrdə aparılan düzgün ideoloji işin nəticəsidir ki, Azərbaycan əsgəri hər zaman döyüşə hazır, peşəkar döyüşçü kimi yetişir, hərbi andın və nizamnamələrin tələblərini layiqincə yerinə yetirərək şərəfli xidmət yolu keçir. Hər bir əsgər valideyni övladının Azərbaycan əsgəri adını qazanması ilə fəxr edir. Bütün bunların nəticəsidir ki, hərbi and içmə mərasimləri bayram əhvalında keçir. İyul ayı ərzində həqiqi hərbi xidmətə çağırılmış gənc əsgərlərin and içmə mərasiminə nəzər salsaq, qeyd olunanların əyani şahidi olaraq. Azərbaycan Respublikasının dövlət himni səsləndirilişdən sonra vətənə sədaqət and içən gənc əsgərlər vətənimizin müdafiəsində ayıq-sayıq dayanacaqlarına söz verdilər. Vətənim Azərbaycana, vətənim Azərbaycana və onun xalqına, qalın xalqına sadiq olacağıma, sadiq olacağıma and içirəm. Mərasimdə çıxış edənlər gənc əsgərləri hərbi andı qəbul etmələri münasibətilə təbrik etdilər. Çıxışların ardından Əlahi Dümün Qoşun Ordu Komandanının müavini General-Mayor Elman Orucov, Naxçıvan Qarnizonunun rəisi General-Leytinat Kərəm Mustafayevin təbrikini şəxsi heyətə çatdırdı. Bildirilir ki, intizamlı vətən müdafiəçisi olmaq üçün hər bir əsgər üzərinə düşən vəzifələri şüurla yerinə yetirməli, silah və texnikanın sirlərinə dərindən yiyələnməli, fiziki və mənəvi psixoloji cəhətdən hazırlıqlı olmalı, komandirləri tərəfindən öyrədilənləri dərindən mənimsəməlidir. Əsgər Mustafayev, ali təhsilimi bitirəndən sonra Ağdam rayonundan hərbi xidmətə çağırılmışam. Gəldiyim gündən etibarən keçirilən məşğələlərdə fəal iştirak etmişəm. Bu gün də hərbi andı qəbul etdik. Mən fəxr edirəm ki, Azərbaycan əsgəriyəm. Əsgər Məmmədov, biz bu gün hərbi andı qəbul edərək ordu sıralarına daxil olduq. Gürur və sevinc hissi keçirən digər əsgər yoldaşlarımı da təbrik edirəm. Mən fəxr edirəm ki, Azərbaycan əsgəriyəm. Əsgər Bəylərov Elvin, hərbi xidmətə Bakı şəhərindən çağırılmışam. Gəldiyimiz gündən etibarən dövlətimizin bizə diqqət və qayğısı yüksək səviyyədədir. Bu gündə hərbi andı qəbul etdik. Bütün əsgər yoldaşlarımın adından deyə bilərəm ki, sevinc və qürurluyum. Azərbaycan ordusunun əsgəri olduğumuz üçün fəxr edirik. Şəxsi heyətin təntənəli keçidindən sonra övladlarının məişə şəraiti ilə tanış olan əsgər valideynləri yaradılan şəraitə görə dövlətimizə minnətdarlıqlarını bildirdilər. Mən gəldim, gördüm. Çox gözəl, çox yaxşı yataq yerlərinə, şəraitlərinə baxdım. Yaxşıdır, indi keçəcəm yeməkxanaya, yemək yerlərinə də baxam. Mən burdan razıyam, bizim ev kimidir. İçirik, and içirik, and içirik biz. Biz çökərək o üç rəngli uca bayrağa. Bayrağa, bayrağa. Ümidimiz yalnız Allah'a. Al boynuna bizi vətən eşanlı diyar. Uğurumda can verməyən içə oğlum var. Qisasını yağlardan biz alacağıq. O sevgili bir bayrağı qaldıracağı, qisasını yağlardan biz alacağı, o sevgili bir bayrağı qaldıracağı,
and içirik, and içirik, and içirik biz. Babalardan miras kalmış ulu torpağa, parlayacak üzün nurlu hoş bir sabaha. And içirik, and içirik, and içirik biz. Diz çökerek bu üç renkli uca bayrağa, yolumuzsa ümidimiz yalnız Allah'a. Hazırda hərbi andı qəbul edən əsgərlərlə hərbi hissə və təlim mərkəzlərində müxtəlif ixtisaslar üzrə məşğələlər keçirilir. İxtisas hazırlığı kurslarını uğurla bitirmiş gənc əsgərlər növbəti xidmət yerlərinə də bayram əhvalında əsgər marşı ilə yola salınırlar. Yola salma tədbirində əsgərlər müxtəlif ixtisaslar üzrə elementləri praktiki yerinə yetirərək öz bacarıqlarını nümayiş etdirirlər. Məhz bütün bunlara da dövlətimiz tərəfindən yaradılan hər tərəfli şəraitdən bəhrələnən peşəkar zabitlərin hər bir əsgəri yenilməz döyüşçü kimi yetişdirməsi və xalq ordu birliyi nəticəsində nail olunur. Hər bir əsgər də nümunəvi xidməti ilə komandirlərinə və valideynlərinə hər zaman baş ucalığı gətirməyə çalışır. Zabit Gülüyev, gənc əsgərlər hərbi hissəyə qədəm qoyduqları ilk gündən etibarən onlar hər cür təminat növü ilə təmin olunurlar. Onlar bu hərbi hissədə 3 ay xidmət müddətində ibtidai, ümumqoşun və ixtisas hazırlıqlarına yönəlirlər. Əsas məqsədimiz onları əsl döyüşçü kimi yetişdirməkdir. Biz dəfələrlə şahid olmuşuq ki, gənc əsgərlərin hərbi hissələrə qəbulu, hərbi and içmə mərasimlərinin yüksək səviyyədə və təntənəli şəkildə keçirilməsi və bundan əlavə də əsgərlərimizin ixtisas hazırlığını başa vurduqdan sonra təntənəli şəkildə hərbi hissələrə yola salınması. Bu zaman əsgərlərimiz öz bilik və bacarıqlarını tədbir iştirakçılarına göstərirlər. Həmin o tədbirdə də onların valideynləri və komandirləri iştirak edir. Əsgərləri yetişdirən bir zabit kimi istərdim sizin fikirlərinizi öyrənək. Komandir kimi sizdə hansı təəssüratlar yaradır? Tədbir zamanı həmin gənc əsgərlər öz bilik və bacarıqlarını praktiki olaraq nümayiş elətdirir. Onları alqışlayır və biz də komandir olaraq bununla qürur duyur və fəxr edirik. Arzumuz olsun gerçək, səfərbərik zülmə qarşı, yeri göyü titrədərək, qoy ucalsın zəfər marşı. Hər arzumuz olsun gerçək, səfərbərik zülmə qarşı, yeri göyü titrədərək, qoy ucalsın zəfər marşı. Yenilməzdi bu igidlər, gözündə yox qorxusu. Əmr olunsa qalib gələr, Azərbaycan ordusu. Marş irəli igid əskər, marş irəli vətən oğlu. Döyüş hazırlığının əsas tərkib hissəsi olan fiziki hazırlıq üzrə hərbi hissələrdə plana uyğun idman saatları təşkil olunaraq keçirilir. Əlavə olaraq hərbi hissələrdə şəxsiyyətin fiziki hazırlığının yüksəldilməsi məqsədi ilə nümayiş məşğələlər keçirilir.
Bunun üçün bütün hərbi hissələrdə müxtəlif idman qurğuları quraşdırılmış, futbol, voleybol və basketbol meydançaları olan 500 metr uzunluğunda 20 maniyədən ibarət ümumqoşun maniyələr zolağına malik idman şəhərcikləri salınıb. Hərbi hissələrdə təşkil olunan nümayiş məşğələləri zamanı silahlı, silahsız, ikilikdə və ümumi çalışmalar kompleksi, əlbəyaxa döyüş və ümumqoşun maniyələr zolağının dəf edilməsi məşq etdirilir. 12 hərəkətli isinmə və gərilmə çalışmaları, ikilikdə və 20 hərəkətdən ibarət silahsız çalışmalar kompleksi, zədələnmənin qarşısını almaq və daha çətin çalışmaları yerinə yetirmək məqsədi ilə keçirilir. Burada əsas məqsəd ürək-damar sistemini, əzələ və oynaqları, bir sözlə orqanizmi yerinə yetirəcək mürəkkəb hərəkətləri hazırlamaqdır. Silahlı çalışmalar kompleksində əsas məqsəd hərbi qulluqçuları şəxsi silaha tam olaraq alışdırmaq, silahı bədənin bir parçası kimi hiss etdirməkdir. 16 hərəkətdən ibarət olan silahlı çalışmalar kompleksi orqanizmin vacib əzələ qruplarını çalışdırmağa və inkişaf etdirməyə istiqamətlənib. Bu kompleks daha çox bədənin yuxarı hissəsinə xidmət edir, qol, çiyin və kürək əzəllərinin gücləndirilməsini təmin edir. Silahsız çalışmalar kompleksi, sıç vəziyyəti, al, bir, hərəkətə, başla, bir, iki, üç, dörd, beş, altı, yedi, səkiz, doqquz, on, on bir, on iki, on üç, on dörd, on beş, on altı, 17, 18, 19, 20, 23. Hərəkətə başla. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17. Əlbəyaxa döyüş kompleksləri müxtəlif silahlarla və silahsız döyüş üsullarının təkmilləşdirilməsi, avtomatizmə çatdırılması məqsədi ilə tətbiq edilir. Əlbəyaxa döyüş 4 predmetdən ibarətdir ki, onlardan 3-ü əlbəyaxa döyüşün başlanğıc fəndləri, ümumi və xüsusi kompleks fəndləri bütün hərbi qulluqçulara öyrədilir. Əlbəyaxa döyüşün digər xüsusi kompleks fəndləri isə xüsusi təyinatlı və qoşun kəşfiyyatı bölmələrinin şəxsi heyətinə öyrədilir. Əlbəyaxa döyüş məşğələləri zamanı özünü sığortalama üsulları, hücum və özünü müdafiə fəndləri müvafiq ardıcıllıqla öyrədilir. Fəndlər ayrı-ayrılıqda öyrənildikdən sonra kombinasiyalarda işlənilir. Kombinasiya ardıcıl yerinə yetirilən fəndlər və hərəkətlər kompleksidir. Hərəkətləri yer dəyişmələr, sancma və zərbələr, dayaq qoyma və dəf etmə daxildir. Kombinasiya 2-3 və daha çox texniki fəndi özündə birləşdirir. Öyrənilmiş fəndlər bütün sonrakı məşğələlərin məzmununa daxil edilir. Muxtar Respublikamızda ən çox ziyarət edilən məkanlardan olan Açıq Səma Altında Naxçıvan Döyüş Şöhrəti Müzeyindəki eksponatların sırasına Zenit raket kompleksləri və döyüş təyyarələri daxil edilib. Ötən il 26 adda eksponatla fəaliyyətə başlayan Açıq Səma Altında Naxçıvan Döyüş Şöhrəti Müzeyində hazırda 36 adda hərbi texnika, silah və qurğular nümayiş olunur. Burada nümayiş olunan və hər biri müxtəlif illərdə döyüş növbəsinə qəbul edilərək döyüş yolu keçən hərbi texnika və silahlar şəxsi heyətin və gənclərin hərbi vətənpərvərli tərbiyəsində mühüm rol oynayır. Zabit Əmirov,
Bugün hərbi hava qüvvələri ən müasir texnikalar ilə təmin olunub və biz istənilən çətin tapşırığı yerinə yetirməyə qadirik. Bundan əlavə muzeydə müxtəlif aviasiya vasitələri təqdim olunur. Su-17 təyyarəsi, MiG-21 təyyarəsi və Mi-8 TV vertolyotu. Gördüyünüz bu eksponatlar 1-ci Qarabağ müharibəsində döyüş yolu keçib. Burada olmasının əsas səbəbi isə gənclərdə hərbi vətənpərvərlik ruhunun aşılanmasıdır. Hazırda muzeydə müxtəlif illərdə döyüş növbəçiliyinə qəbul edilmiş və döyüş yolu keçmiş haubitsə, top və minətanlar, S-75, S-125, S-200 Zenit raket kompleksləri, Mi-8T döyüş nəqliyyat vertolyotu, Su-17 və Mi-21 döyüş təyyarələri, mühəndis texnikaları, tanklar, piyadanın döyüş maşınları, zirehli transportiyorlar, dartıcılar, eləcə də müxtəlif hərbi təyinatlı avtomobillər nümayiş olunur. Ümumi sahəsi 13.000 kvadrat metr olan Naxçıvan Döyüş Şöhrəti Müzeyində hər bir döyüş texnikası audio məlumatlandırma sistemi ilə təmin edilib.